Sumqayıt Şəhər Stadionunun demək olar ki, hal-hazırda dayandığımız hissə tribuna oturacaqlarının son səviyyə hissəsindəyik. Yəni, göründüyü kimi tribunanın örtük hissələrinin metal konstruksiya elementləri quraşdırılmış, son səviyyələrdə dəmirlənmə və qəlblənmə işləri icra olunmuşdur. Sevindirici haldır ki, Sumqayıt Şəhər Stadionunda işləyən işçilərin 90%-dən çoxu Sumqayıt əhalisindən təşkil olunub. Və bir də bu sevindirici haldır ki, Sumqayıt Şəhər Stadionunun tikintisi demək olar ki, bünövrədən başlayaraq son tamamlama işlərinə qədər Azərbaycan mütəxəssisləri tərəfindən həyata keçirilir. Sumqayıt Şəhər Stadionunun bugünkü gündə 12 sektorunda tamamlama işləri icra olunur. Digər 4 sektordan ikisində isə hal-hazırda torpaq qazıntı işləri icra olunur. Yəni bizim öhdəmizə düşən bütün işlər tərtib olunmuş tikinti qrafikinə uyğun icra olunur. Tikinti qrafikində heç bir geriləməmiz və boş dayanmamız yoxdur. Bütün mal materialla təmin olunmuşuq. Şəhər rəhbərliyinin qayğısı da bu üzərimizə hiss olunur. Mütəmadi bizim işlərimizə köməklik göstərilir. Sumqayıt Şəhər Stadionunun beynəlxalq arena səviyyəsində inşa edib, Sumqayıt futbol sevərlərinin və Sumqayıt əhalisinin vaxtında təhvil verilənməsinə öhdəmizə götürmüşük və bunun icrasında təmin edəcəyik. 1966-cı ildə Sumqayıt Şəhər Stadionu fəaliyyətə başlamışdı və o vaxtdan bu vaxta kimi əsaslı təmir görülməmişdi və stadion get-gedə bərbat vəziyyətə düşmüşdü. Möhtərəm Prezidentimiz İlham Əliyev cənabların 21 noyabr 2019-cu ildə stadionun yenidən qurulması üzrə sərəncam vermişdi. Hal-hazırda tikinti sürətlə gedir və beynəlxalq standartlara uyğun gələn stadiondur və 3 dənə də böyük zal olacaq. Güləş, boks, karate zalları fəaliyyət göstərəcək burada. Qeyd edək, stadion beynəlxalq standartlara cavab verəcək.